2, 3, 4, 5, 6, 7, 8. Sən gəl bura, sənə gələcəkdə evlənmək üçün qız tapılmayacaq. Gəlin 8-cini düşünək. Qız köçəri quşdur. Qız ağacı, qoz ağacı. Hə. Qız yükü, duz yükü. Bir qız bir oğlanındır. Qız qızıla dönüb, yox xəbəri oğlanların. Amma deyəsən, heç bir neçə ildən sonra qızıla dönmək üçün evdə qız qalmayacaq, çünki qızların sayı azalacaq. Bunu BMT Əhali Fondunun eksperti, ABŞ-ın Maryland Universitetinin professoru, demografiya sahəsi üzrə tədqiqatçı Monika Dasgupta deyib. O bildirib ki, Azərbaycan kiçik ölkədir və Türkiyə, İran, Rusiya ilə həmsərhəddir. Həmin ölkələrdə cins nisbəti ilə bağlı problem yoxdur. Bu o deməkdir ki, kifayət qədər çox sayda qadın xaricdən Azərbaycana gələrək burada ailə qura bilər. Amma kişi yalnız öz milliyyətindən olan qadınla evlənmək istəyərsə, evlənmə ilə bağlı çətinliklər yarana bilər. Gələcəkdə istəyərsiniz əcnəbi gəliniz olur. Xeyr. Xeyr, qəti şəkildə istəmərəm. Nə üçün? Ona görə ki, onlarla bizim o adət-ənənələrimizdə çox-çox fərq var. Bu fərqlilik heç də yaxşı olmaz. Təbii ki, yox. Qismət. Uşaqların sevgisinə, necə deyim, yan çıxmaq olmur. Normal halda hər 100 qız uşağına 106 oğlan doğulmalıdır. 2013-cü ildə dünyaya gələn 172.600 uşaqdan 53.6% oğlan, 46.4% qız olub. 2014-cü ildə bu rəqəm müvafiq olaraq 53.2 və 46.8% təşkil edib. Bununla da Azərbaycan demoqrafik problemlərin astanasındadır. Səbəbi isə bəllidir, selektiv abortlar. Əgər biz bu məsələnin qarşısını vaxtında almasaq, 20-25 ildən sonra əcnəbi gəlin qəbul edəcəyimiz də qaçılmaz olacaq. Allahın o vergisidir, yəni o günah bir işdir abort eləmək. Nə mənası var, qız oldu, oğlan oldu. Qız olanda atarlar, gör nə qədər mühk, daş qəlbi insandır ki, canlıdır da onu atmaq olar. O Allahdan verilən bir paydır. Mən daha da bugün şükür edirəm ki, Allah Taala'dan belə bir gözəl övlad nəsib olub mənim. Əksəriyyət isə qızı elə ana bətnindəcə məhv edir. Elə selektiv abortlarla bağlı həkimlərə üst tutanlar da az deyil. Mən ümumiyyətlə böyük sıxlıqlara, deməli böyük həftələrdə olan hamilələrin pozulmasına tərəfdarı deyiləm. Çalışıram hamilələri baş salmağa, bəlkə saxlayasan, bir qızlı sayıb yoxdur, bir dənə qız olsun, yox doktor deyir ki, o qızım var, olsun, üçüncü qızım. Dəfələrlə mənimlə hamilələrim olub ki, abort stolundan düşüb gediblər, deyirlər ki, saxlayırıq. Yəni, belə də olur ki, yəni ki, hansı ki istəmir, deyir, mən eləmirəm, kim eləyirsə, cinsiyyətə görə pozmağa gedilətdir. Sosioloqlar deyir ki, 2020-ci ildə hər 4 oğlana bir qız düşəcək. Bu isə demoqrafiyanın pozulması deməkdir. Düzdür, doğulan uşaqlar arasında oğlanlar çoxluq təşkil etdiyi kimi, müəyyən yaş həddində ölən uşaqlar arasında da oğlanlar çoxdur. 45-50 yaş arası ölüm hallarında da kişilərin sayı çoxdur. Bu ölümlər bir tərəfdən balansın pozulmasının qarşısını alsa da, evlilik yaşında oğlanlar özlərinə yaş baxımından uyğun tərəf müqabili tapa bilməyəcəklər. İnsanlar bu prosesi nə cür həyata keçirir? Öz doğma övladının qətlinə demək qərar verməklə. Bu çox dəhşətli bir haldır. Bu əvvəla bir dinsizlikdir, əvvəla İslam azid bir şeydir. Bu insanda mənəvi aşınmaya səbəb olan, insanı daha çox belə nə tər deyək, cəmiyyətdə aqressiv olmağa, öz ailəsində, cəmiyyətdə və bu hal mənəvi tərəf. Ona görə mən indi oğlanların çox doğulmasını alqışlayıram, amma bu yolla doğulmasını çox ciddi şəkildə tənqid edirəm. Çünki bu mənəviyyatın aşınması hesabına baş verən bir şeydir. Hələ 2012-ci ildə BMT-nin Əhali Fondunun Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi və Hacettepə Universiteti ilə birlikdə apardığı araşdırmaların nəticələrinə görə bu tendensiya davam edərsə, 2050-ci ilə qədər kişilərin sayının artması yarana bilər. İlk növbədə maarifçiliyə çox böyük ehtiyac var. Övladın oğlan və yaxud da qız olmasının elə bir əhəmiyyəti yoxdur. Əsas odur ki, onu gələcək üçün sağlam, müəyyən bir peşəyə layiq dövlətə layiqli vətəndaş olacaq bir insan kimi böyüdəsən. İkinci tərəfdən isə görünür, uşağın dövlünün əvvəldən öyrənilməsi prosedurlarına son qoyulmalıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə, Azərbaycanda selektiv abortların qarşısının alınması üçün doğulanlar arasında cins nisbətinin pozulmasının aradan qaldırılmasına dair tədbirlər planı hazırlanıb. Dövlət proqramı layihəsində doğulan uşaqların sayının 2025-ci ilə kimi hazırki səviyyədə saxlanılması əsas prioritet kimi qəbul edilir. Hürü Əliyeva, Samir Göylərli, Rahib Səfərov, Space.